Yaşad Fondunun əməkdaşları ərazi bütövlüyümüzün bərpası uğrunda xəsarət alanların və şəhid ailələrinin yaşadıqları ünvanlara üz tutmağa başlayıb. Bu məqsədlə müvafiq əməkdaşlardan ibarət 69 qrup formalaşdırılıb və onlar aidiyyatı üzrə təlimlərə cəlb olunub. Həmçinin qruplar planşetlərlə təmin olunub və bütün zəruri ehtiyaclar elektron qaydada qeydə alınır. Prosesdə Yaşad Fondunun və Asan Xidmət Mərkəzlərinin əməkdaşları, eləcə də Asan Könüllüləri iştirak edir. Yaşad Fondunun əməkdaşları şəhid ailələrinin üzvləri və qazilərimizdən də təşkil olunub. Həyata keçirilən tədbirlər çərçivəsində bütün şəhid ailələrinin yaşadıqları ünvanlar müəyyənləşdirilib, xəsarət alanlarla bağlı siyahılar üzrə işlər isə yaxın günlərdə tam yekunlaşacaq. Fondun çağrı mərkəzi və elektron platforması qısa zamanda fəaliyyətə başlayacaq. Bugünə qədər Yaşad Fondu üçün həyata keçirilən iyanələrin məbləği 10 milyon manatdan çoxdur. Fondun fəaliyyəti çərçivəsində müvafiq kateqoriyadan olan şəxslərin ehtiyacları yaxın müddətdə qarşılanacaq.